Salam Günel, səni və bütün tamaşaçılarımızı salamlayıram. Bəli, bu gün Azərbaycanda Ümumxalq Hüzün Günüdür. Çünki 1990-cı ilin 20 yanvarında, yəni 30 il bundan qabaq, Azərbaycan xalqının başına gətirilən faciədən düz 30 il ötür. Bugün həm də Azərbaycan tarixinin şərəf və qəhrəmanlıq səhifəsinin yazıldığı üçün gündür. Çünki 1990-cı ilin 19-dan 20-sinə keçən gecə, yəni 20 yanvarda, Sovet ordusu Bakıya daxil oldu. Həmin ordunun bir məqsədi var idi. Azərbaycan xalqının azadlıq səsini boğmaq və xalq da bunu çox yaxşı bilirdi. Məhz buna görə də Azərbaycan xalqı, bacı və qardaşlarımız Sovet ordusunun ağır artilleriya və silahların qarşısına əli yalın olsa belə çıxdılar və həmin ordunu saxlamağa çalışdılar. Həmin dövrdə Sovet imperiyasına rəhbərlik edənlər elə düşünürdülər ki, məhz bu terror aktı ilə, bu faciə ilə Azərbaycan xalqının müstəqillik istəyini boğa biləcəklər. Amma onlar buna nail ola bilmədilər. Məhz bu hadisədən sonra Azərbaycan xalqı bir-birinin ətrafında daha sıx şəkildə birləşdi, müstəqillik yolunda prinsipial mövqeylərini ortaya qoydular və bu mübarizədən qalib şəkildə ayrıldılar. Həmin gecə Azərbaycan 137 şəhid verdi, 744 nəfər Azərbaycan vətəndaşı yaralandı, 841 nəfər qanunsuz şəkildə həbs edildi. Amma indi 20 yanvardır. Yenə 20 yanvardır və həmin dövrdən düz 30 il ötür. Arxamda gördüyünüz şəhidlər xiyabanına axın-axın gələn insanlar isə onu göstərir ki, Azərbaycan xalqı heç vaxt öz şəhidlərini unutmayacaq. Biz burada olarkən bir hal xüsusilə bizi sevindirdi ki, bura gələn valideynlər öz körpələri ilə, azyaşlı övladları ilə bura gəlirlər və ziyarət zamanı da övladlarına həmin günlə bağlı, Azərbaycan tarixi ilə bağlı ətraflı məlumat verməyə çalışırlar. Bu isə onu göstərir ki, Azərbaycan xalqı bundan sonraki 100 illiklər boyu da öz şəhidlərini unutmayacaq və hər zaman onlara minnətdar olacaqlar. Biz də şəhidlərimizə minnətdarıq və onların qarşısında baş əyirik. Ziyarət isə hələ davam edir və günün davam edən saatlarında növbəti buraxılışlarımızda Şəhidlər Xiyabanından daha ətraflı məlumat verməyə çalışacaq.